Cəmilə nə vaxt gəlir? Sabah gəlib danışacağım həkimlə, görüm nə deyir. Gedim sənə çay sunum. İçmirəm, sağ ol qızım, otur. Otur. Ata. Cəmilə sağalıb. Sağalıb, ey Cəmilə. Hə, sağalıb, Mehmet. Tezliklə evimizə qayıdacaq. Qayıtsın. Ondan çoxlu kitab oxuyarıq. Təki qayıtsın. Bugün Fərid də gəlmişdi xəstəxanaya. Biraz söhbət elədik. Nəsə olub, Arif? Ölkər nə Fəridin ailə qurmasına razıyam.